Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Allahumma salli ve sellim ve barik ala abdika ve rasulika Muhammed ve ala alihi ve sahbihi ecmaîn. Amma ba'd. Mən bir məsələ haqqında danışmaq istəyirəm. O da Şeyx İbrahim Ar-Ruheyli, hafizahullah. Bidətçidirmi yoxsa sələfidirmi? Ha bu nəyə görə danışıram? Subhanallah. Yəni hərdən yəni adam utanır. Yəni adam gör kimin haqqında danışır və kimin haqqında danışmaq istəyir və söhbət gör kimdən gedir. Yəni biz Allah islah eləsin hamımızı, dilimizi din saxlamırıq. Və görürsən yayılıb və görürsən bilən də danışır, bilməyən də danışır. Nə qədər zəng edirlər, xüsusən bu axır günlərdə. Görürsən bir qardaş sən gəlib deyir, Allah sənə islah eləsin Rəşad qardaş. Sən İbrahim Ruhiyyə qulaq asırsan və onun mislində olanlara. Halbuki, böyük alimlər onu cərh ediblər, ondan təhzir ediblər. Və biri görürsən, heç Quran oxuya bilmir. Vallahi, dünən biri gəlib Quran oxuya bilmir. Soruşuram ki, hərfləri oxuya bilirsən, ərəb hərflərini oxuya bilmir Allahın kitabını. Deyir ki, sən də mübtədisən, mənə deyir. Deyirəm, niyə deyirsən, Şeyx İbrahim Ruhi ilə qulaq asırsan. Sən elmi ondan alırsan, ondan faydalanırsan, halbuki, böyük alimlər onu cərh ediblər. Belə miskin insanlar da var həyatda, subhanallah. Yəni, mən istəyirəm aydınlıq gətirəm. Bəli, və mən faydalanıram, Şeyx İbrahim Ruhiyyəlidir, dərslərinə qulaq asıram. Dünənə kimi bunlar da qulaq asırdılar. Dünənə kimi bunlar da qulaq asırdı, hansı ki, indi bəyənməyənlər dünənə kimi böyük alim idi. Lakin Allah islah eləsin hər birimizi, yəni nə səbəbə görə bilinmir. Düzdür, səbəb gətirirlər, deyir, misal üçün, biri dünən zəng eləyib, deyir, böyük alimlər təhzir eləyib. Mən ona görə istədim bu məsələyə qısa belə aydınlıq gətirim. Ola bilsin, Allah təbarəkə və təala işlənlər üçün faydalı etsin. Nəinki Şeyx İbrahimi, yəni misal gətirirlər, Şeyx İbrahim Ruhiyyəli deyirlər, Şeyx Salisindir deyirlər, bilmirəm, yəni, tanıyanlar tanıyır, Şeyx Abdurrazzaq deyirlər və s. Yəni bunların mislində olan Mədinə şeyxləri, sələfi şeyxlər. Və mən qeyd edim ki, var məsələnin, yəni məsələni şəri mizanına ölçürsən, var başqa qərəzlə, başqa məqsədlə ölçürsən. Yəni şəri mizanla ölçsən, vallahi dilivi din saxlayacaqsan, hətta qulaq asmasan da. Şəri mizanla ölçsən məsələləri, xüsusən də bu cərh tədil məsələlərini şəri mizanla, yəni insafla, ədalətlə, bir elm tələbəsi kimi, bir uşaq-muşaq kimi yox, yəni çöl uşağı kimi yox, yəni həyətdə gəzən uşaqlar kimi yox, dilini din saxlamayan uşaqlar kimi yox, yəni şəri mizanla ölçsən, ədalətlə, insafla, elm tələbəsinə yaraşan sifətlərlə məsələni ölçmək lazımdır. Belə yox. Görürsən, indi çıxıb, subhanallah, biri çıxıb deyir ki, mübtədi, ruhiyyəlidir, yəni zəlalət əhlidir, nə bilim, o bir sizə şey, zəlalət əhlidir, alimlər təhzir eləyirlər, gör kimdən elm alır, subhanallah, dilivi din sağlayıcı olmasa, belə mövqədə olma, yəni Allah, alimlərin dalınca belə danışma, yəni bu illər boyu olub, illər boyu sahabələrdən ta bugünə qədər, tabinlər, ətbəy təbiin, üləmə, əimmələr, onların arasında belə söhbətlər olub, irad tutublar. O buna irad tutub, o bunun sözünə irad tutub, o bunu cərh eləyib. Bu birisi bunu tədil eləyir, o birisi təhzir eləyir. Yəni o birisi kitabına irad tutur, bu birisi bu kitabını tərifləyir. Belə şeylər illər boyu olub, illər boyu. Lakin şəri mizanla ölçmək lazımdır. Bir insaf əhli kimi, bir elm əhli kimi danışanda insan görə elm özünü elm tələbəsi iddia edirsə, talibul ilm desə, bir talibul ilmə yaraşan sözlərlə danış. Düzgün ifadələr elə. Bunlar uşaq deyillər. Bunlar böyük alimlərdir, sələfi şeyxlərdir. Yəni, sən niyə kimin böyük alimin təhzir məsələsini, cərh məsələsini niyə şəri mizanla ölçmürsən? Niyə dilivi din saxlamırsan? Mövqevi salamat mövqədə etmirsən? Hə, cərh edib, bəs hanı sənin mövqeyin? Hanı sənin dilivin salamat olması? Məgər alimə tən eləyərlər? Məgər alimə dil uzadarlar? Məgər mübtədi, zəlalət əhli, rədd olunmalıdır və s. bu sözlərini istifadə edərlər? Biabırçılıqdır. Və bu nəyə görə mənə zəng edirlər, mənə deyirlər?
bunu da qeyd etdim və yəni məni tanıyanlar bilir ki, mən yəni bu elmə başlayandan yəni əvvəl vaxtlarda təxminən 10 il bundan qabaq və s. yəni bu vaxt yəni ərzində mən faydalanmağa başlayanda, yəni elm tələb etməyə başlayanda o vaxt ki, ərəb dilini öyrənmişdim və ya öyrənirdim və Şeyx İbrahim Ruhelidən faydalanırdım. Və əqidə üzrə mütəxəssisdir, xüsusən buna görə. Yəni Şeyx İbrahim Ruhelidən yəni dərslərinə qulaq asırdım, faydalanırdım və həmçinin yəni imkan olanda yəni gedəndə, yəni səfərlər görüşürdüm və kitablarından faydalanırdım və s. Yəni tək o yox. Yəni bütün Mədinə şeyxlərinin hamısından. Və görürsən indi hansısa uşaq və ya misal üçün başı çıxmayan və ya qəsdlə niyyəti xarab, o çirkin, o bir söz var. Yəni içi qurtdu insanlar. İçi qurtdu insanlar görürsən belə məqamlardan istifadə edirlər. Məsələni şər'i mizanla ölçmürlər. Bu söhbətlər daim olub. Kələmül əqran daim olub, subhanallah. Alimlər arasında belə şeylər daim olub. Biri mənə gəlib deyir ki, sən Şeyx İbrahim Ruhelinin kitabını oxuyursan, ən nasihə kitabını, halbuki Şeyx Rabi ümmətin böyük alimidir, Şeyx Rabi ondan yəni tənbihlər eləyib, mülahizələr var deyib, sən də onu oxuyursan, subhanallah, mən aydındır, mən səndən qabaq bilirəm bu söhbətləri. Bu söhbətlər sən bilmirdin heç, sən bəlkə də oturmuşdun evdə, hələmsə ərəbini öyrənməmişdin, bu söhbətlərinə xəbərimiz var idi. Yəni belə olmur, yəni məsələni düzgün qarşılama metodu var. Nəinki bu məsələni, ümumiyyətlə dini məsələləri düzgün qarşılama metodu var. Get bu metodu öyrən, üslubu öyrən, dilini din saxla, hansı mövqədə olmalısan onu öyrən, necə mövqədə olmalısan belə söhbət olanda. Bax, alimlər arasında söhbət düşüb, alimlər arasında söhbət var. Bu, buna rədd edir, o ondan təhzir edir, o onu tərifləyir. Bax, bu söhbəti, alimlər arasında gedən bu söhbəti necə qarşılayırsan, sual, çirkin, qurtdu qəlblə mi qarşılayırsan, yoxsa şər'i mizanla, yoxsa elm tələbəsinə yaraşan üslubda, insafla, ədalətlə, xəta edib, hətta hesab eləsək ki, hansı alim xəta edib, digər alim onun xətasından təhzir edir, normal, düzgün. Çünki niyə? Bunlar hamısı təhzir edən də, təhzir olunan da sələfi şeyxlərdir. Vallahi Allah Taala bilir ki, qəlbimdə olanı. Bunların hamısını sələfi şeyxlər kimi tanıyırıq. Hamısını. Şeyx Süleyman Ruhayli, Şeyx İbrahim Ruhayli, Şeyx Abdurrazzaq, Şeyx Abdülmuhsin Əl-Əbbad, Şeyx Muhammed ibn Hadi, Şeyx Ubeyd Əl-Cabiri, Abdullah Buxari, Şeyx Rabi ibn Hadi. Bunlar hamısı əhli sünnənin böyük, möhtəbər alimləridir, yəni sələfi şeyxlərdir. İllər boyudur sünnəyə xidmət edirlər. Sünnənin müdafiəsi üçün çalışırlar. Əhli sünnənin əqidəsini təbliğ edirlər. Mərufdur. Bununla mərufdurlar olar. Bununla bidət üzərində bidətçi kimi məruf deyirlər, subhanallah. Adam hərdən ehtiyat edir danışmağa ki, ayıbdır bizə. Yəni bunlar mərufdur sələfi şeyxlər kimi. İllər boyu universitetdə müəllimdir. Bəzilərinin müəllimi olub. Dərs deyirlər, neçə illərdir, biri əqidə üzrə mütəxəssis, biri fiqh üzrə mütəxəssis, biri hədis elmi üzrə mütəxəssisdir, biri yəni üsulda mütəxəssisdir. Hamısı əhlüsünlən böyük alimləridir. Nə olar ki, indi aralarında belə söhbətlər olanda? Məgər sənin kimi, bizi kimi, yəni uşaq, bizi kimi uşaqlar bunu belə mi qarşılamalıyıq? Yoxsa elm tələbəsinə yaraşan şəkildə mi? Bir gəlib deyir, Allah sənə hidayət eləsin, Rəşad qardaş, mübtədidən elm alırsan. Deyirəm, kimdir? Deyir, Şeyx İbrahim Ruhayli. Niyə böyük alimə təhsil edib? Subhanallah, bilmir. Vallahi, eləsini gördüm ki, Şeyx İbrahim Ruhaylinin bir dəfə üzünü belə görməyib. Görməyib, heç videoda, heç YouTube-da da görməyib axı. Şeyx Muhammed ibn Hadi deyir, dilindən Şeyx Muhammed ibn Hadi düşmür. Adını düzgün demir, subhanallah. Yəni, bir dəfə Muhammed ibn Hadi üzünü görməyib. Bir dəfə Şeyx Rabin səsini eşitməyib. Deyir, danışır, belə olmur qardaş. Və misal üçün biri açır interneti, YouTube, indi və saytlar çoxdur. Açır onanı, deyir, Şeyx İbrahimdən çəkindirən alimlər, rədd edən alimlər. Açır baxır, Ubey Cabiri, Muhammed Mühəd, bununla təhzir edir və səlam, bilmir söhbət. Adını oxuyur, adı, qardaş, adında təhzir var və səlam, bu adam zaydır, deyir. Allahu Akbar. Sən nə bilirsən söhbət nə yerdədir?
Nədən gedir orada söhbət? Nə üstündə təhzir eləyib? Niyə təhzir eləyib? Belə təhzir olunanda o adam silinib atılmalıdırmı? Yoxsa o adamın xətası götürülmür, başqa şeylə götürülür? Yoxsa belə mi olur? Necədir burada qayda? Necədir burada üslub? Bilmir bu. Miskin, bilmir. Biri də gəlir mənə deyir ki, sən deyir, mən narahat oluram deyir. Deyirəm, niyə? Sən deyir, Şeyx İbrahimdən, Şeyx Abdurrazzaqdan elm alırsan deyir. Və ya onun mislində olanlardan Şeyx Salih, Əs-Sindi, Həfizəhumullah. Deyir, mən qorxuram deyir. Sən cəmatı zay eləyəcəksən, çünki sən onlardan elm alırsan. Böyük alimlər olan bunun qeyrəti oyanıb, subhanallah. Narahat olur mənim üçün. Ümmət üçün narahat olur. Dəhşət. Belə şey olar, qardaş. Belə şey olar, subhanallah. Yəni, məgər bidətçi alimlərdirmi bunlar? Yəni, bunlar belə mi təhlükəli insanlardır? Belə mi təhlükəli şeyxlərdir? Yox, qardaş, belə olmur. Məruf hamısı sələfi şeyxlərdir. Yaxşı, bəs necədir həlli? Həllini necə eləməliyik? Sənin, mənim, özümüzə elm tələbəsi deyən adam necə qarşılamalıdır bunu? Yəni, kim? Vallahi, mən bir məsələni qeyd edeyim. Bu, gizlin şeytanın təlbisidir. Elm tələb edənlərin üzərində. Bir elm tələbəsi öz vurulduğu şeyx olur, öz vurulduğu şeyx olur, daim ona mültəzim olur və digərlərin, yəni öz həmkarı olan elm tələbəsinin digər şeyxlərə yönəlməsini qısqanır. Qısqanır və səni bağlayır öz şeyxinə və görürsən elə hey moment axtarır ki, yəni hey çalışır ki, kaş ki bir dənə mənim şeyxim və ya hansısa böyük alim o tələbənin o tələbənin şeyxini cərh edərdi və mən də bunu əlimdə bayraq edərdim. Cəmaata elan edərdim. Ey cəmaat, görmürsüz, filan kəsdən şeyxlə çəkindiriblər. Bu bunu gözləyir, bu moment axtarır. Vallahi belə insan tanıyıram. Bu moment axtarır həyatda. O an var, an. Onu axtarır. Kaş ki bu şeyx, hətta arzuluyor, kaş ki Şeyx Rabi filan kəsinin kitabını oxuyardı, onu təhzir edərdi. Mən də əlimdə bayraq şuar eləyərdim. Subhanallah, miskin. Miskindir insan, bilmir. Talibul elmdir. Belə şey olar. Sevinirsən sən. Bu alim, o bir alimi təhzir eləyir. Sevinir bu. Ləzzət alır. Niyə ləzzət alır? Çünki qəlbi qurtdudur içi. Qəlbində zeyq var, xəstəliyi var. Məgər belə şey olar. Yəni sən bunu istəyirdin, sevinir özlə. Yayır hər yerə, atır. Şeyx İbrahim Ruhayli mübtədi, Şeyx İbrahim Ruhayli dal, Şeyx İbrahim Ruhayli filan. Uzaq olun. Belə şey olar. Nəva böyük alimlər təhsil eləyiblər. Atılıb ortalığa. Qardaş, alimlər arasında bu söhbətlər daim olub. Daima olub. Bu söhbətlər bilmir axı əsli. Kələmul əqran yutva və lə yurva. Bilmir buna. Bu adam bilmir. Belə söhbətlər alimlər arasında, hamısı məşayixdir, böyük alimlərdir. Belə söhbətlər gizlənilir, bacardığın qədər gizlət alimlər arasında olan söhbətləri. Bacarırsan, var gücündən gizlət. Aşkar eləmə. Bu, var gücündən aşkar eləyir. Subhanallah. Əliyağa düşür. WhatsApp-da, nə bilim, cürbəcür vəsaitlərdə, internetdə, Facebook-da və s. cürbəcür yerlərdə əliyağa düşür. Elan eləyir, xəbərdar eləyir. Biri mən yazıb, o söhbətlərdə bir ikir bundan qabaq, bəs Rəşad qardaş, eşitmisən, filan alim Şeyx İbrahim Ruhayli-dən təhzir eləyib, yayır. Neyinirsən? Hə, eşitməmişəm, niyə mənə eşitdirirsən? Və s. Yəni, məsələnin həlli, yəni, demək istəyirəm ki, məsələ var, qurtdu qəlblə müalicəsi, yəni, qurtdu qəlbli olan adam ölçür, mizan odur, var şəri mizandır. Yəni, mizan şəridir. Yəni, şəri mizanla ölçmək, talibul elmə yaraşan mövqədə ölçmək, dilivi salama saxlamalısın, din saxla. Düzgün danış, bir adam kimi danış görək, nə demək istəyirsən? Hirslənmə, söymə şeyxləri. Belə olanda, bu söhbətlər çıxanda mən bir, yəni, nə demək istəyirəm, yəni, məsələnin həlli necə olmalıdır, yəni, keçim məqsədə. Və bu, sadəcə bu danışdığım müqəddimə idi, yəni, belə olmaz. Həlli, məsələnin həlli. Və qeyd edim ki, bu söhbətlər çıxanda, yəni mən əvvəla qeyd edim, mən Şeyx İbrahim Ruhayliyə qulaq asıram, mən Rəşad qulaq asıram və nəinki ona, bütün Mədinə şeyxlərinə, hansıla ki, mərufdur, yəni sələfiliklə,
sünnəyə xidmət edirlər. Şeyx Muhammed ibn Hadi. Vallahi bəlkə də mən Muhammed ibn Hadinin dərslərinə qulaq asdığım kimi sən qulaq asmamısan. Yəni sayla ölçəsi olsaq sayla. Sən bəlkə də o qədər qulaq asmamısan ona. Sən prosta Şeyx Muhammed ibn Hadinin adını eşitmisən. Abdullah Buxari adını eşitmisən. Görməmisən üzlərini, səslərini eşitməmisən. Belə insanlar var. Aydındır? Bunlar hamısı və mən etiqad edirəm ki, bunlar hamısı sələf şeyxlərdir, hamısı mərufin, yəni hamısı yəni əqidələri, mənhəcləri salamat və etiqad edirəm ki, belə şeylər alim arasında olur və bu normaldır və bunu düzgün qarşılamağın metodu var, mənhəci var. Bardaq yox, mənhəci var. Və bu söhbətlər çıxanda Şeyx Süleyman Ər-Ruheyli Həfizahullah Mədinədə böyük alimlərdən biri, mərufdur, hamınız eşitmisiniz. Şeyx Süleyman Ər-Ruheyli Fəqih Fəqihul Ümmə, ikinci İbn Hüseymin, ləqəbli bir alim, Şeyx Süleyman Ruheyli. Mərufdur, tanıyır hamı, bütün elm tələbələrinə bilinən bir adam. Gəlirlər onun yanına və yazı, vallahi internetdə mövcuddur. Yazı mövcuddur, sautiyyət. 10 dəqiqəli yazı. Gəlirlər, deyirlər ki, ya Şeyx, alimlər arasında bu söhbətlər yayılıb. Muhammed ibn Hadi, Şeyx İbrahim Ruhili təhzir edir, Ubeyd Cabiri təhzir edir yəni və s. bu söhbətlər çıxıb və bəzi tələbələr yaxınlaşır, yəni tuturlar Şeyx Muhammed ibn Hadinin təhzirini, Şeyx İbrahimin dərsində oturmurlar, yəni xəbər verirlər Şeyx Süleymana, bu hal baş verib, bu hal baş verib, təhzirlər, cəhd, tədil, söhbəti yayılıb, neyniyək biz? Təvcihət, nəsiyyət istəyirlər, təvcih. Şeyx Süleyman Ər-Ruheyli, Həfizahullah, qaydalar deyir, mənhəci izah eləyir sənə, necə olmalıdır? Deyir ki, bunlar, biz bilirik ki, bunlar hamısı Şeyx İbrahim Ruheylidir, Şeyx Süleyman deyir, Ruheyli, Muhammed ibn Hadidir deyir, Abdullah Buxaridir deyir, Şeyx Rabi, Şeyx İbrahim Ruheyli deyir, Ya'ləm Allah deyir, Allah Teala bilir ki, qəlbində olanı, bunlar hamısı mərufin, yəni hamısı tanınmış şeyxlərdir, sələfi şeyxlərdir deyir. Lakin mən heç birinin məsum olduğunu demirəm. Yəni, heç kimə, təbii ki, biz heç kimi demirik, məsumdur. Hamı xəta da edə bilər, haqqı isabət edə bilər. Yəni, xətadan xali heç kim yoxdur. Məsum deyil heç kim. Lakin, müamilə necə olmalıdır yaxşı? Bir alim xəta elədi, necə olmalıdır müamilə? Silib atmalıyıq onu biz. Alimdir bu, alim. Bu, mübdədi, bal deyil. Bu, bidətçi deyil. Bu, illər bu, bidətə xidmət eləyən adam deyil. Ki, onu silim ataq onu. Başqa adamdır bu, bu alimdir bunlar. Və Şeyx Süleyman Ruheyli Həfizahullah təvcih eləyir, nəsihət eləyir. Deyir ki, belə olanda neyniyin? Deyir, hamısı deyir, sələfi şeyxlərdir, deyir. Adlar çəkir, Abdullah Buxari, Muhammed ibn Hadi, Şeyx Ubeyd Cabiri və s. İndi or, Şeyx İbrahim Ruheyli. Bunlar hamısı mərufdur, deyir, sələfi şeyxlərdir. Lakin, deyir, mövqə necə olmalı? Bu bizim mövqəmizdir. Deyir ki, Muhammed ibn Hadi Şeyx İbrahim Ruheylidən təhzir edib. Deyib ki, misal üçün, bu insandan uzaq olun, təhzir edirəm. Yəni, çəkindirirəm siz ondan. Şeyx Süleyman Ruheyli deyir ki, Şeyx Muhammed ibn Hadi bunu özündən eləmir. Şeyx Muhammed ibn Hadiyə görə Şeyx İbrahim o məsələdə xəta edib. Məsələdə xətasını görüb, insanda xətanı görüb, sünnəni müdafiə eləmək babından, yəni sünnəni müdafiə eləmək səbəbindən, öz başına yox, elə belə yox, nəfsi istəyənə görə eləməyib Muhammed ibn Hadi. Alimdir, iştihad eləyib, Muhammed ibn Hadi alimdir, iştihad eləyib və görüb ki, Şeyx İbrahim Ruheyli burada səhv eləyib, xəta eləyib, xəta yol üzərindədir və təhzir eləyir. Deyir ki, bunu sünnəni qorumaq, sünnəni müdafiə etmək babından eləyir bunu. Haqlıdır, özü-özündə haqlıdır o adam, iştihad eləyir və öz Yəni, öz-özün haqlı sayır və eləyir. Lakin deyir, fikir ver. Və ənə lə uvafiquhu. Subhanallah, mən deyir, onun bu təhzirinə müvafiq olmuram deyir. Və salam. Niyə olmuram? Çünki mənə görə səhv eləyib. Muhammed ibn Hadi bu təhzirini səhv eləyib. Və salam. Lakin eyni anda Muhammed ibn Hadini də eybləndirmirəm. Yəni, nə demək istəyir? Demək istəyir ki, Muhammed ibn Hadi də eyb də saxlamıram, tutmuram eyb. Yəni, ey Muhammed ibn Hadi, ey Muhammed, niyə sən Şeyx İbrahim təhzir elədin? Eybləndirmirəm də. Niyə eybləndirmirəm ki, alim iştihad eləyib, səhv görüb və təhzir eləyib. Və salam, alimdir. İştihadi məsələlərdə eyb tutmaq olmaz. Alim belə görüb təhzir eləyib. Ənə lə uvafiqu.
Mən deyir, onun bu təhzirinə müvafiq olmuram. Vəssalam. Niyə olmuram? Çünki mənə görə səhv deyil, İbrahim Ruhayeli deyir. Həmçində indi biz, mən misal üçün, məndən gedir söhbət, hansı ki, məni tam eləyirlər. Qardaş, Muhammed ibn Hədi, şeyximiz, alim, əlləmə, təhzir eləyib, mən onun bu təhzirinə müvafiq olmuram. Niyə? Çünki mən bu məsələdə Şeyx İbrahim Ruhayeli haq görürəm. Ona görə. Misal üçün. Aydındır. Bundan gedir və Muhammed ibn Hədi eybləndirmirəm. Məgər belə bir şey varmı ki, Muhammed ibn Hədi kimi təhzir etdisə, bütün ümmət onu təhzir etməlidir? Belə şey var, qardaş. Belə bir şey var. Şeyx Süleyman Ruhayeli deyir ki, ənələ vafiqu, hə, nə deyirsən buna? Mən Şeyx Muhammed ibn Hədini bu söhbətinlə razılaşmıram, deyir. Amma onu eybləndirmirəm də. Və salam, mövqe, nə demək istəyirsən? Aydındır, sonra görən nə deyir? Şeyx Süleyman Ruhayeli, mənim sözüm deyil, bu təvcihət var ha, nəsihət. Mənim sözüm deyil, Şeyx Süleyman Ruhaylinin sözüdür, nəql edirəm sizə. Yəni, belə məsələlərdə, belə mövqələrdə, yəni sən talibul ilmin, elm tələbəsinin mövqeyi, baxışı necə olmalıdır? Nəql edirəm sənə, ged aç internetdədir. Deyir ki, və kiməz, mən deyir, müvafiq olmuram deyir, çünki mənə görə Şeyx İbrahim Ruhayeli səhv eləməyib. Və sonra deyir ki, kimə Muhammed ibn Hədinin sözü, fikir ver, kimə Muhammed ibn Hədinin sözü haqq görsənirsə, o ona tabi olur. Və salam, ona tabi olur və Şeyx İbrahimə təhzir olunur, edir. Otumur onun dərsində. Və kimə Şeyx Muhammed ibn Hədinin sözü haqq görsənmirsə, o tabi olmur. Və salam, budur qardaş, mövqe, budur. Bunu Şeyx Süleyman Ruhayeli izah eləyir. Öz başına çıxartmamışam. Bu bizim mövqeyimizdir, alimə arasında gedən söhbət. Cərh elədi, təhzir elədi, baxıram. Mən onun məsələyə, əgər haqq sayıramsa, tabi oluram Şeyx Muhammed ibn Hədiyə. Haqq görmürəmsə, tabi olmuram, vəssalam. Mənə görə cərh olun, mən otururam o dərsində. Mən faydalanaram onunla. Çünki Muhammed ibn Hədinin təhzirinə müvafiq olmamışam. Məgər olmalıyam ki, belə şey var. Belə bir şey var, misal üçün, bir dənə alim var həyatda. O nə dedi, odur. Belə şey var, qardaş. Belə şey yoxdur, qardaş. Bir dənə alim var həyatda, o nə dedi, odur. Kimdən təhzir etdi, bütün ümmət təhzir olmalı, yəni ondan uzaq yanmalıdır. Belə şey var. Bu elm, şəri mizan deyil. Bu, cahillərin metodudur bu. Elə bir, nəysə. Və ya misal üçün biri gəlib, daha doğrusu zəng eləyir. Deyir, eşitmişsən Şeyx Rabi İbrahim Ruhaylinin Nasihə kitabına mülahizələr deyib var, tənbihlər elib, tənqidlər elib və s. Oxumayıb, ey, subhanallah, oxumayıb, ağızdan eşidib. Mən oxumuşam, gəməndən soruş onu sən. O çıxanma söhbətlər mən oxumuşam onu. Və gedib məsələni araşdırmışam, görüb nə olub, nə söhbətdir. Bunu, yəni, mülahizələr deyib, baxmışam, açmışam, belə olmalıdır. Onu bu, yəni internetdə gedən sözlərə, o ağız-bağızda gedən söhbətlərə inanmaqdansa gedib açıb oxuyaram hazır. Kitab mövcuddur. Şeyx Rabi Nasihə kitabına mülahizələr deyib var. Tənbihlər eləyib. Oxumuşam açıb. Və deyir, Şeyx Rabi deyir, yəni çəkindirib. Yəni bu cür deyir. Şeyx İbrahim Ruhaylinin kitabına təhzir eləyir. Nasihəsindən. Və deyirəm ki, buna yaxşı. Şeyx Rabi eləyir, aydındır. Şeyx Rabi, qardaşlar, Şeyx Rabi əlləmə. Ümmətin böyük alimidir. Ümmətin yeryüzündə olan böyük alimlərdən biridir. Və Allah təbarəkə və təala hifz eləsin və o İslam ümməti üçün faydalı eləsin. Yəni, insan, alim. O iştihad əhlidir, o iştihad eləyir, subhanallah, mütləq iştihada sahibdir o. Oxuyur, cəhd edir, tədil edir, o alimdir, o uşaq deyil, o bilir neynir. Bax, Şeyx Rabi, oxumuşam vallahi, Nasihə kitabına nələr deyib. Həmin o Nasihə kitabı, Şeyx Salih Suheymi, deyirəm ki, həmin o qardaşa, bax, həmin o kitabı, bax, Şeyx Rabinin Nasihə, etdiyi, yəni, belə deyək, tənbihi, yəni, mülahizəni və ya rəddi misal üçün, hansı ifadə səhidir, Şeyx Salih Suheymi tərifləyir o kitabı. Tərifləyir. Deyir, çox gözəl kitabdır. O babda
əla yazılmış kitablardandır. Neyinə indi? Bax, dayanmışıq belə. Neyinə biz? Şeyx Rabi deyir belə, Şeyx Salih Suhemi deyir belə. Neyinə? Neyinə deyirsən? Səni kimi miskin adam neyinə deyir? Qalacaq kilaş arasında. Hətta biri qeyddi ki, elə Şeyx Salih Suhemi də onun günündə deyir. Dilini dinç saxlamır, subhanallah. Dilini dinç saxlamır adam. Belə olanda neyin edirsən? Subhanallah, Şeyx Salih Suhemiyyə o kitabda olanlar xəta görsənməyib, tərifləyib. O kitabda olanları xəta görməyib, problemli kitab görməyib, əksinə gözəl kitab olduğunu görüb və sana eləyib, tərifləyib. Və salam, budur. Şeyx Rabi, Hafizahullah, orada olan şeyləri, bəzilərini hansına ki tənbih edib, xəta görüb, o tənbih eləyib. Və salam, budur qardaş. Bunlar alimlərdir. Yəni, alimlər arası, alimlərə husnu zəndə olmalısan alim haqqında, gözəl zəndə olmalısan. Onlar elə-belə heç nə eləmirlər. Nəfsi istəklərinə görə heç nə eləmirlər, vallahi. Alimdir bu. Yəni, yaraşmır onlara. Eləyib, o sünnəni müdafiə eləmək babından eləyir. Haqqı üzə çıxartmaq babından eləyir onu. Şeyx Rabi oxuyub, görüb, budur, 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 səhv deyir. Və tənbih eləyib. Şeyx qayıtmasını istəyib. Və Şeyx Salih Suhemi həmin o şeyləri xəta görməyib. Qayıtmır. Yəni, görməyib və tərifləyib. Və salam, nə inirsən sən? Sən də belə. Şeyx Rabi o sözlərinə, o mülahizələrinə tabi olursan, haqq görürsən, tabi olursan. Görmürsən, tabi olmursan. Aydındır. Budur, qardaş, mövqə. Salamat mövqə. Və ya misal üçün, tələbələrdən biri deyir ki, xəbərin yoxdur, deyir. Şeyx Muhammed ibn Hədi, Mədinənin böyük alimi, deyir ki, kim İbrahim Ruheylini müdafiə edirsə, mədir? Kim İbrahim Ruheylini müdafiə edirsə, oturmayın onun dərsində. Yəni, təhzir eləyib. Yəni, Şeyx Muhammed ibn Hədi, Həfizlə, o da təhzir edir. Deyirəm, qardaş, belə olmur. Sən bunun altından çıxa bilmərsən. O kim sözü var, ha? Kim müdafiə edir? Şeyx Salih Suheym eləyir, hə? Dərsində oturmayacaqsan? Süleyman Ruheyli, Şeyx Abbad, Əbdül Muhsin. Ki, təriflə, vallahi özüm soruşmuşam, billahi. Şeyx İbrahim, Şeyx Abbaddan, Şeyx İbrahim Ruheyli haqqında. Deyim, Şeyx, mə rəyyukum, fi Şeyx İbrahim Ruheyli. Nədir əyiviz, mövqeyiviz? Dedi, Şeyx Abbad, Hafizahullah, cavabında qayıtdı ki, ən sevimli tələbəmizdir, dedi. Ən sevimli, yəni, tələbələrimizdəndir, Mədinədə. Bu, yəni, Şeyx Salih Suhemi tərifləyir, deyir, mənhəci, əqidəzi, salamat. Mən belə tanımışam, 20 ildə, 30 ildə artıq. Həmkarımdır, deyir. Belə tanımışam, deyir. O, yəni, illərdir mən bunu əqidə üzrə, Sələfi Salihin əqidəsinin, mənhəcini daşıyan adam ki, tanımışam, deyir. Şeyx Salih Suhemi tərifləyir. Hə, Şeyx Muhammed ibn Hədi də deyir ki, kim tərifləyirsə, oturmayın ondan. Hə, müdafiə eləyirsə, yəni. Neyin edirsin sən? Sən həll eləyə bilmirsən, sən iki daş arasındasan. Sən qalmışsan iki daş arasında, bilmirsən, neyin edirsən? Düzgün bir ağıllı ol. Bir elmlə bax söhbətlərə. Belə olmur, sən altından çıxa bilmərsən onun. Çıxa bilmərsən onun altından. Düzgün həll elə, baxış. Şeyx Muhammed ibn Hədi onu elə belə demir. Yəni, o deyib, bir bax nəyə görə? Yəni, o sünnəni, yəni, o insanın yəni, dini qeyrətindəndir, müdafil. Yəni, o səhv gördüsə adamı təhzir eləyir. Narahat olur ki, birdən oturarlar ondan. Onu səhv görür axı, ona görə. Şeyx Salih Suhemi səhv görmür. Və salam. Yəni, o məsələdə müvafiq olmurlar Muhammed ibn Hədiyə. Budur. Ona görə, yəni, hətta Şeyx Süleyman Ruheyli danışanda bu söhbətlər deyir ki, mən demirəm, deyir Şeyx İbrahim Ruheyli haqdır. Bu, axır söhbətlərdə deyir, yəni, xüsusən yayılıb indi, demirik, yəni, Şeyx İbrahim Ruheyli həmişə haqdır. Onun da deyir, səhvləri var. Onun da səhvləri var, deyir. Lakin, Muhammed ibn Hədi də deyir, bu, yəni, sözü alınadır bilər, alınmaya da deyib, mən də ona deyir, müvafiq olmuram bu söhbətdə. Yəni, burada nə problemdir ki? Yəni, mən misal üçün, subhanallah, elementar bir şeydir, 252, mən Muhammed ibn Hədini təhzirinə müvafiq olmuramsa, mən zayam, mən özüm bidətçiyəm, vallahi bunu elmdən uzaq olan adam deyər. Elmdən uzaq, başı çıxmayan adam. Bu elmdən, bu şəri elmdən, bu söhbətlərdən başı çıxmayan adam. Müvafiq olmuram, sən zaysan, hə? Belə şey var, qardaş. Mən səni ittiham eləmirəm, axı.
Mən səni ittiham eləmirəm, vallahi. Kim ki, Muhammed ibn Hadini, Şeyx Rabini və ya Ubeyd Cabirini, alimlərin hansısa təhzirini tutub gedirsə, mən ittiham eləmirəm. Ona belə görsənir, tabi olur. Vəssalam. Miskin, sən məni ittiham eləyirsən axı. Sən məni ittiham eləyirsən. Sən məni ilzam eləyirsən, deyirsən ki, bax, buna tabi olmalısan. Tabi olmasan saysan özün. Belə şey yoxdur. Belə şey yoxdur. Ona görə biraz oyaq olmalı. Yəni, insan oyaq olmalıdır. Məsələlər, niyə? Yəni, bu söhbətdə niyə yəni belə olmalıdır? Çünki bu qarşıdakılar, bu qarşındakı var, ha, sözü gedən adamlar, bunlar məşayixlərdir. Bunlar alimlərdir, bunlar uşaq-muşaq deyil axı. Bu Şeyx İbrahimdən gedir söhbət. Şeyx Süleyman Ruhaylidən, Şeyx Abrazaqdan gedir söhbət. Şeyx Muhammed bin Hədi idi, Şeyx Ubeyd Cabir idi. Dilivi din saxla. Bunlardan gedir, uşaq-muşaq deyil bu. Yəni, illərdir tanınıb da sələfi kimi. Ona görə əl deymək olmaz. Qardaş, xəta eləməyib, vallahi deyirəm. Allah şahiddir, billahi. Şeyx İbrahim Ruhaylinin nə qədər məsələlərdə müvafiq olmadığım məsələlər var. Razılaşmıram. Çünki o məsələlərimi haqq görmürəm. O məsələdə mənə görə səhv eləyib. Almıram. Biri deyir ki, sən deyir, Şeyx İbrahimə bağlısan, deyir. Bağlısan, ayrılmırsan ondan, deyir. Subhanallah. 20 yaşı var, 20 yaşında uşaqdır. Uşaq. Ərəb dilini indi-ində öyrənir. Deyir ki, sən bağlısan ona, deyir. Ayrılanmırsan ondan. Subhanallah. Sən bilmirsən axı. Mən nə qədər məsələlərdə, bu günə kimi, qulaq asıram, nəinki ona, qulaq asıram, o qədər müxalif olduğum məsələlər var. Belə şey yoxdur, yəni, bizdəki bir insana bağlanaq, ondan gedək, mütəəssib. Belə şey yoxdur bizdə, qardaş. Faydalanıram, faydalandığım şeyxdir, əqidə üzrə mütəxəssisdir, oxuyuram, oxumuşam və oxuyuram da. Lakin müvafiq olmadığım şeylər də var. Əks, müxalif olduğum şeylər də var. Almıram, qardaş, bu söhbəti işlətdi, bu söz dedi, almadım, rədd elədim, attım o üzə. O bir sərə alıram. Və belə, yəni bu adam, yəni bu şeyxdə axı, bu alimdir, bu sələfidir. Yəni bu bir dənə səhv elədisə, su, silib atmalıyım onu mən, bu adam zahid edib atmalıyım ora, belə şey var, qardaş, belə şey yoxdur. Aydındır, bax, bunlar düzgün müamilə budur. Düzgün müamilə budur. Bax, Şeyx Süleyman, Ruhayli, yenə deyirəm, Həfizahullah bu məsələdə tələbələrə nəsiyyət edəndə bu nəsiyyət edir. Deyir ki, kim Muhammed ibn Hədi? Bax, bu Şeyx Süleyman Ruhayli sözüdür. Kim Muhammed ibn Hədinin sözünü haqq görürsə tabi olur. Görmürsə tabi olmur. Və salam. O təhzir edib deyir, Şeyx İbrahimlə təhzir edib deyir. Bilir xəbəri var. Və ənə ləvvafiq o. Mən ona müvafiq olmuram deyir. Və salam. Aydındır, budur mövqe. Və bunu istəyirdim deyəm sizə. Yəni, nəyə görə, yəni səbəb nə oldu? Bu, axır günlər, axır bir həftədir. Axır bir həftədir, biri zəng eləyir. Biri görür üzbəüz. Deyir ki, sən deyir, mübtədisən. Mübtədi. Deyirəm, niyə deyir, təhzir olunmuş, cərh olunmuş alimlər elm alırsan. Biri misal üçün yazır. Yazanlar daha çoxdur. Yazırlar. Bəs Rəşad qardaşı, bəs sən niyə o alimdən elm alırsan ki, o alimi böyük alimə cərh eləyib? Və bu səbəblərə görə istədiyim məsələyə aydınlıq gətirəm və bunu demək istəyirdim və bu bütün şeyxlər ki var. Addanı çəkdim. Vallahi deyirəm, Abdullah Buxaridir. Şeyx Rabi, Şeyx Muhammed bin Hadi, Ubeyd Cabiri, Şeyx İbrahim Ruhayli, Şeyx Süleyman Ruhayli, Şeyx Abrazzaq, Şeyx Abdülmuhsin. Bunlar hamısı məruf. Hamısı sələfi şeyxlərdir. Hamısından faydalanırıq. Hamısından. Sənin xəbərin yoxdur. Və sadəcə biz, misal üçün, mən özümü deyirəm, mən məsələni sənin kimi qəbul eləmirəm. Mən məsələni normal qəbul edib, normal həll edirəm. Sənin kimi yox, bir tərəfli yox, xəbərin var, xəbərin, yəni hansı söhbətdə xəbər, bir dəqiqləşdir, öyrən, bir bax kimdir o qarşındakı adam. Yəni, mən bu cür həll edirəm. Mən etiraf edirəm, yəni, mən o alimlərə qulaq asıram hamısına və daha çox və neçə illərdir bu gündə Şeyx İbrahim Ruhayli Həfizahullaha qulaq asıram, faydalanıram və məsələnin həllini də, yəni alimlər onlar haqqında nə deyirsə, nə deyibsə, bunu bu cürünə həll edirəm, yəni həzm edirəm, qəbul edirəm,
qarşılayıram. Necə? Baş Şeyx Süleyman Ruheyli Hafizullahın dediyi kimi. Deyib, məsləhə verib, bu cür nə eləyin? Və salam, bu cür nə deyirik? Qarşılayırıq. Heç bir tərəfə irad tutmadan, hətta deyir özü də, vallahi deyirəm, deyir özü də, deyir, Şeyx Muhammed ibn Hədi təhzir edib Şeyx İbrahimlə. Mən deyir, eybləndirmirəm onu. Fikir ver, ədalətliyə bax. Alimdə axı, bilir məsələ necə olmalıdır. Deyir, mən eybləndirmirəm onu. Yəni ki, tutmuram onda eyb. Ey Muhammed, niyə təhzir elədin? Demirəm o sözü. Alimdir, təhzir eləyib. Belə şeylər olur. Lakin mən müvafiq olmuram, vəssalam. Budur qardaş, budur mövqe. Və bunu deməkdə məqsədim odur ki, yəni bir-bir hamıya belə cavab verməkdənsə, fikirləşdim məsələnin bəyanını, necəliyini bəyan edeyim. Və ola bilsin Allah təbarəkə və təala eşidənlər üçün faydalı etsin. Və Allah subhanahu və təala istəyirəm ki, ya Rabbi, eşidənlər üçün faydalı et və həmçinin bizim hər birimizi islah elə. İxlasla.com saytı tərəfindən təqdim olundu.